Azərbaycan ordusu geniş miqyaslı əks hücum əməliyyatına başlamışdır. Mən Azərbaycan xalqına bu məlumatı verməklə bir də demək istəyirəm ki, biz haqq yolundayıq, biz özümüzü müdafiə edirik. Əldə edilmiş ilk uğurlar münasibətilə Azərbaycan xalqını, Azərbaycan ordusunu təbrik edirik. Cəbrayıl şəhəri və Cəbrayıl rayonunun 9 kəndi işğaldan azad edildi. Cənab Ali Başkomandan, biz söz veririk ki, bütün işğal olunmuş torpaqlarımızda üç rəngli bayrağımız dağılacaq. Biz bugün xalqımızın və dövlətimizin yeni tarixini yazırıq. Dağlı Qarabağ bizimdir. Bizim torpağımızdır. Biz ora qayıtmalıyıq və qayıdırıq. Füzuli şəhəri. Füzuli şəhəri işğalçılardan azad edilib. Hər gün bir dünya liderinə zəng edir Paşinyan. İndi biz göstərdik kim kimdir. İti qovan kimi qovuruq onları. Onların postları bizim əlimizdədir. Onların tanklarını biz sürürük. Bizə 7 şərt irəli sürür. Sən kimsən ki bizə şərt qoyasın? Sən Zəngilan şəhəri. Zəngilan şəhəri və ətraf əraziləri işğaldan azad olunmuşdur. Qovuruq onları bizim torpaqlarımızdan. Bundan sonra da qovacağıq. Hər gün xoş xəbərlər gəlir. Haradadır bu yenilməz Ermənistan ordusu? Görün, baxın necə qaçır bizim qabağımız. Qubadlı şəhəri. Yumruq kimi bir. Və bu birlik əbədidir. Verməyəcəkdir bu torpaqları. Kimdir səndən soruşan, verəcəksən, verməyəcək. Gəldik, götürdük. Vəssalam. Xalqımızın iradəsinə arxalanmışıq və bugün qələbə çaldıq. Böyük fəxarət və qürur hissi ilə bəyan edirəm ki, Şuşa şəhəri işğaldan azad edildi. Bu yumruq elə belə yumruq deyil. Bu dəmir yumruqdur. Bu dəmir yumruqla düşmənin başını əzir.